Navimax, sevdikleriniz daim yanınızda. Əziz dostlar, Avtosfer saytı olarak her zaman yol nəqliyyat hadisələrindən qorunmaq üçün sürücülərə müraciət edirik. Əsas məqsəd qaydalara əməl etmək və qəzalardan qorunmaqdır. Nəzərə almaq lazımdır ki, bu qəzalar çox ağır faciələrə gətirib çıxarır. 2023-cü ilin çox dəhşətli statistik rəqəmləri əlimizdədir və bəzən düşünürük ki, yol qəzası kimisə ölümünə səbəb oldu. Amma ümumi bu rəqəmləri ortaya çıxarıb statistik göstəricilərə nəzər salanda adamı dəhşət bürüyür. Təsəvvür edirsinizmi? 2023-cü il ərzində 3 sürücü atasının, 8 sürücü anasının, 3 sürücü qardaşının, 3 sürücü bacısının, 8 sürücü öz doğma oğlunun və 11 sürücü həyat yoldaşının, 4 sürücü qızının, 21 sürücü isə yaxın qohumlarının ölümünə səbəb olub. Görürsünüzmü, nə qədər dəhşətli rəqəmlərdir. Bəlkə də çoxlarınız buna adi bir yol nəqliyyat hadisəsi kimi baxırsınız və yaxud da sosial şəbəkələrdə, saytlarda, televiziyalarda, radiolarda eşidirsiniz ki, haradasa yol nəqliyyat hadisəsi olub, bir nəfər ölüb, üç nəfər yaralanıb və s. Amma ümumi biz rəqəmlərə baxanda görürük ki, çox dəhşətli mənzərə var. Təsəvvür edirsinizmi? Nə qədər ağırdır bir oğul üçün atasının ölümünə, anasının ölümünə səbəb olmaq, bir ata üçün övladının ölümünə səbəb olmaq, bir qohum üçün öz qohumunun ölümünə səbəb olmaq, ömür boyu peşmançılıq çəkirsiniz, o qohumu görürsünüz, qarşısına çıxa bilmirsiniz. Ona görə gəlin, birlikdə bu şüarı unutmayaq. Qaydalara əməl edək, sağ-salamat mənzil başına çataq. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.